Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva və qızı Leyla Əliyeva paytaxtın Sabunçu rayonunda 260 saylı Körpələr evi uşaq bağçasının açılışında iştirak etdilər. Bu Körpələr evi uşaq bağçası 1937-ci ildən fəaliyyət göstərir. Bağçanın köhnə binası ötən ilin noyabrında sökülüb, yerində Heydər Əliyev fondu tərəfindən yeni binanın inşasına başlanılıb. Yeni bina 140 yerli olmaqla 7 qrupdan, musiqi idman zalından, mətbəx, tibb otağı, çamaşırxana və digər köməkçi otaqlardan ibarətdir. Bağça zəruri inventarla, mebel dəstəri ilə təchiz edilib. Ümumi sahəsi 2000 kvadrat metrdən çox olan bina istilik və yanğın əleyhinə mühafizə sistemləri ilə təchiz olunub. Gələcəyimiz olan uşaqların xoşbəxt böyüməsi, onların həm fiziki, həm də mənəvi cəhətdən sağlam olması işinə Azərbaycan dövləti xüsusi diqqət göstərir. Dövlət səviyyəsində bu istiqamətdə icra olunan layihələrə Heydər Əliyev fondunun töhfələri də böyük əhəmiyyətə malikdir. Fondun təşəbbüsü və dəstəyi ilə indiyədək paytaxtla yanaşı bölgələrimizdə də çoxsaylı körpələr evi uşaq bağçaları inşa olunub, təmirə ehtiyacı olanlar isə müasir səviyyədə yenidən qurulub. 260 saylı körpələr evi uşaq bağçasının ərazisində geniş abadlı quruculuq işləri aparılıb, uşaqların asudə vaxtının təşkili üçün müvafiq şərait yaradılıb. Sonra Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva paytaxtın Binəqədi rayonunda 141 saylı Körpələr evi uşaq bağçasının açılışında iştirak etdi. Körpələr evi uşaq bağçası üçün bina Heydər Əliyev fondunun təşəbbüsü ilə əsaslı təmir edilib. Bina bağça kimi 1980-ci ildə ilk dəfə fəaliyyətə başlayıb və indiyədək təmir edilməmişdi. 5000 kvadrat metrdən çox ərazisi olan 3 korpusdan ibarət Körpələr evi uşaq bağçası təmirdən əvvəl 8 qrupda 150 uşağa xidmət göstərirdi. Yeni binada isə 210 yerlik Körpələr evi uşaq bağçası fəaliyyət göstərir. Yeni binada komplektləşdirilmiş qrup otaqları, mətbəx və yeməkxana, idman və musiqi zalları və digər otaqlar var. 2 mərtəbəli məktəbə qədər təhsil müəssisəsinin otaqları və dəhlizləri uşaqların sevimli nağıl qəhrəmanlarının şəkilləri ilə bəzədilib. Qrup otaqları zəruri inventarla, mebel dəstəri ilə təchiz edilib. Məktəbə qədər təhsil müəssisəsində 7-si Azərbaycan, 4-ü isə rus dilli bölmə olmaqla ümumilikdə 11 qrup fəaliyyət göstərəcək. Körpələr evi uşaq bağçasında 2 yaşdan 6 yaşa dək 210 uşağın təlim tərbiyəsi ilə 42 nəfərdən ibarət peşəkar heyət məşğul olacaq. Bağçanın ərazisində abadlıq işləri görülüb, yaşıllıqlar salınıb, işıqlandırma sistemi quraşdırılıb. Burada balacaların istirahəti üçün oyun və idman avadanlıqları da var. Bir sözlə, bu məsələdə uşaqların rahatlığını, istirahətini və ilkin biliklərə yiyələnməsini təmin etmək, həmçinin onlarda olan bacarıq və istedadları aşkarlamaq üçün hər tərəfli lazımi şərait yaradılıb.